Herkese salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə çox dadlı və olduqca yumşaq sosisli bulka resepti paylaşıram. Bunun üçün bizə lazım olan ərzaqlar: 250 ml ilıq süd, 2 xörək qaşığı şəkər tozu, 1 paçka instant maya əlavə edirəm. Vençiklə mayanın həll olması üçün qarışdırıram. 1 ədəd yumurta əlavə edirəm. Yenidən vençiklə qarışdırıram. 450 qram un əlavə edirəm. 1 çay qaşığı duz. Ərzaqları xəmir halına gələnə qədər qarışdırıram. $35 qram otaq temperaturunda yumşalmış kərə yağı əlavə edirəm. Yağı xəmirə yedirdirəm. Yumşaq, ələ yapışan xəmir əldə etdim. Üzərini streçlə bağlayıb 1 saat isti yerdə mayalanmasını gözləyirəm. Mayalanmış xəmirin havasını söndürürəm. On 14 eyni ölçüdə hissələrə ayırıram. Kündə tuturam. Kündələrin üzərini örtüb 10 dəqiqə mayalanmasını gözləyirəm. Kündəni uzunsov formada yayıram. Sosislərin uzunluğu qədərində yayıram. Gördüyünüz kimi forma verirəm. Hazırladığım sosisli bulkaları yağlı kağız qoyduğum soba listinə düzürəm. Üzərini örtüb yarım saat mayalanmasını gözləyirəm. Üzəri üçün 1 ədəd yumurtaya 1 xörək qaşığı süd əlavə edib qarışdırıram. Bulkaların üzərinə çəkirəm. Öncədən isidilmiş 180 dərəcə sobada 20 dəqiqə bişirirəm. Sosisli bulkalarım hazırdır. Çox yumşaq və olduqca dadlıdır. Uşaqlarınızın sevərək yeyəcəyi təam olacaq, buna əminəm. Videolarımı bəyənirsinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Videolarım haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Gələcək videolarla və yeni reseptlərlə görüşənədək hələlik.